Kəndlərdə kənd təsərrüfatı məhsullarının qiymətləri ilə şəhər bazarlarındakı qiymətlər arasında böyük fərq var. Bunu Azərbaycan Respublikasının 2018-ci il dövlət büdcəsinin icrası haqqında qanun layihəsinin birinci oxunuşda müzakirəsi zamanı millət vəkili Qənirə Paşayevə dedi. Mən Tovuzdan gəlirəm. İstixanalarda insanların yetişdirdiyi kənd təsərrüfatı məhsullarının qiyməti ilə maraqlanırıq və Bakıdakı bazar qiymətləri ilə. Bu qiymətlər o qədər ziddir ki, yəni bütün günü çalışan insan onu lazım səviyyədə sata bilmir. Burada isə vətəndaşlarımız daha bahalır. Bu məsələyə diqqət yetirməyə xüsusi çağırıram ki, nə baş verir insanlarımıza dəstək üçün bu məsələyə xüsusi diqqətə çağırıram.